Hansı əməl sahibi olan imama uymaq olmaz? Bizim əhl-i sünnət vəl cəmaat etiqadımızda belə bir, təbii hədis şərifə dayanan belə bir qayda. Nusalli vara'a kullu birrin və facirin. Və nusalli alə kulli birrin və facirin. Hər bir günah və, bunu dəfələrlə demişəm əslində də, hər bir günah və savab sahibi insanın arxasında namaz qılarıq. Hər bir günah və savab sahibi insanın üzərində namaz qılarıq. Hədisin birinci hissəsi, qaydənin birinci hissəsi. Bu hədis başqa bir rəvayətdə bu şəkildədir. Sallu vara kullu mən qalə la ilahə illallah. Əv xalfə kullu mən qalə la ilahə illallah. La ilahə illallah deyən hər kəsin arxasında namaz qılın deyil. Hədis-i şərifdə. Buluğul məramda. Buluğul məram kitabın adı bilirsiniz. Bundan sonra bir imamın şəxsi halını, davranışını, nə bilim nəyini düşünüb, onun arxasında mən namaz qılmıram, o elədir, bu belədir demək əhl-i sünnət etiqadına ziddir. Hə, burada bir problem də var. Bugün olur, var, rastımıza çıxır ki, imamlar var, İslamın, şəriyyətin haram elədiyi işlərlə məşğuldurlar. Bunu açıq-aşkar eləyirlər. Bunu utanmadan, çəkinmədən eləyirlər. Belə imamın arxasında namaz qılmaq olar. Bunun arxasında namaz qılmaq belə caizdir. Niyə? Çünki imam təyin edən vəbaldadır birincisi. Sən o insanı tanıyırsan, əməlindən xəbərdarsan, ona bir tənbih eləmirsən, ona bir xəbərdarlıq eləmirsən, yəni səlahiyyət sahibisən, belə bir imamı cəmaata məscidə təyin eləmirsən və cəmaat da onun haqqında gözü görür, fiskini, fücurunu, günahını gözü görür. Cəmaatın da qəlbi qırılır. Burada cəmaat yenə bir günah sahibi olur. Cəmaat gedib onun arxasında namaz qıla bilər. Caizdir. Hə, indi o namaz qəbul olacaq mı, olmayacaq mı? Cəmaat namazında, cəmaatın namazının qəbul olması mübahisəsizdir. Cəmaat namazında, cəmaatın namazının qəbul olması mübahisəsizdir. Onlar əda eləyirlər, yerinə yetirirlər. Yetər ki, imamın tabiçiliyindən çıxacaq bir hərəkət edib özü-öz namazını pozmasın. Yoxsa imamın namazı cəmaatın namazıdır və imamın cavabdehliyi vardır o cəmaatın namazına. Əgər imam bilərəkdən eləyər, bilməyərəkdən eləyər, qüsur eləyər, səhif eləyər, xəta eləyər, nə eləyər və bu üzdən o namaz məqbul olmazsa, onun günahı imamadır. Cəmaat o ondan azaddır. Cəmaat məsuliyyətindən azaddır. Sadəcə dediyimiz kimi, öz şəxsi fərd olaraq namazı qılmasına, namazını pozmasına mani olan, pozmasına səbəb olan əməli eləməzsə. Hə, bir insan, mən imam məsul olan imamdır, cavabdeh olan imamdır, mən gedib dəstəmasız onun arxasında dayım namaz qılacaq. Ne, bu zaman cavabdehsənsən, imamlıq orada bir şey yoxdur. Sən cavabdehsən, artıq öz günahını özün daşıyacaqsan. Amma bir insan dəstəmasından, ədəbindən, etiqadından nə təhər lazımdır, gəlib dayanır imamın arxasında. İmam da günahkardır, nə bilim nədir, nədir, Allah ondan namazı qəbul eləməyir. Hesab günü, Allah o cəmaatdan soruşmayacaq, imamdan soruşacaq o namazı. Amma cəmaat namazını əda eləyib, yerinə yetirib. Bunu artıq mövzu eləmək. O imamın arxasında namaz qılınmaz, nə bilim o filan işin sahibidir, hansı imamın arxasında namaz qılınır, hansı imamın arxasında namaz qılınmır, bu cəmaatın mövzusu deyil. Bu cəmaatın mövzusu deyil, bu təfriqə yaradır, bu pislik yaradır. Bu parçalanma yaradır. Bu cəmaatın dağılmasına səbəb olur. Hə, dediyimiz kimi bir nəfər oraya bir dənə faciri, fasiqi Allah təqsiratımızı əfv eləsin, cümləmizin günahlarımızı bağışlasın, imam təyin ediblər. Cəmaat ondan narazıdır. Cəmaat dağıldı. Məsciddə də ikinci bir imama namaz qılmağa icazə verilmir.
Hə, mən getdim, onunla namaz qılmıram, getdim. O dağılıb çıxandan sonra mən özüm, deyək ki, bir bəyəndiyimiz bir adam qabağa keçdi, namaz qıldırdı. Nə oldu? Artıq ziddiyyət, təfriqə, bölünmə, fitnənin kökü oyuldu, mayası qoyuldu. Bir məsciddə, məscidin imamınla namaz qılmayıb, sonra namaz qılmaq olmaz. Bu təfriqədir, bu parçalanmadır. Və belə bir imamı insanların sevmədiyi, insanların xoşuna gəlmədiyi bir məsciddə imamlıq eləmək o imamı məkruhdur. Bir imam bilir ki, cəmaatın ondan xoşu gəlmir. Cəmaat onun üzündən cəmaat namazına gəlmir. O imam gedib oradan istifa verməlidir iman sahibidirsə, etiqat sahibidirsə, səmimiyyə sahibidirsə. Ki, insanlar mənim üzümdən məscidə gəlməz oldu. O imam oradan getməlidir. Və yaxud o imamı oraya təyin eləyən onu çağırıb onu nəsihət eləməlidir.